Qazi mənə görə vuruşmayıb. O sözü bil. Bu tanıdığımız Murad Sədadır. Yazıq yardım işi ilə məşğuldur. Canlı yayımda 100% ki səni əsəbləşdiriblər, ona görə o sözü dedin. Qazi mənə görə vuruşmayıb. Əslində sözündə həqiqətlər var. Qazi 90-cı illərdə əli yalın, ayaqların, o körpə balalarımız, analarımız, o qadınlarımız, kişilərimiz pis vəziyyətdə olanda, pis durumda olanda, mənfur düşmənə qarşı soyqırım olunanda, yəni ki, həmin vaxtda orada yazıq cəmaatın əlində silah yox, top yox, tüfəng yox, qalmışdı ermənilərin əlində. Qazilər bəli, onlardan sarı döyüşür. Ümumiyyətlə qazilər bütün Azərbaycan xalqından sarı döyüşür. Sən özün də Biləsuvar rayonundansan. Sənin bu günləri fəxr eləyəsi mübariz kimi yerlin var. Allah məkanın cənnət eləsin. Mübariz İbrahimov kimi, sənin Fərid Əhmədov kimi, Cəllabadlı balası. Fərid Əhmədov kimi sənin qəhrəman igid qardaşların olub. Səni kimsə burada 100% qıcıqlandırıb bu canlı yayımda. Elə şeylərə fikir vermə. Sən genə də yardımını elə insanlara göstər. İnsanlar bir çox o kasıb, çarəsiz ailələri görürlər, yardım eləyirlər, köməkli eləyirlər. Burada vasitəçi sənsən. Ən azı canlı yayım açıb göstərirsən, ən azı millətimizə göstərsən ki, belə bir durumda ailə var. Yəni ruhdan düşmə. Ola bilər bu videolarını da qayd edib səni gözdən salmaq istəyirlər. Ay Murad, fikir vermə. Əsəbləşmirsən, nəsə qıcıq yaradıblar sənə, ona görə o sözü bəlkə də demirsən ki, qazi mənə görə döyüşməyib. Olar, insansan. Mən özüm də qaziyəm, vətən müharibəsinin qaziyəm. Yəni, mənim o söz pisimə gəlmədi. Yəni, nə var ki burada? Dedin də. Bugünkü gün heç bir oğlan, heç bir oğlanın krişasının altına krişalıq edə bilməz. Hər kəsənin öz evi, öz eşiyidir. Bildiniz nətər? Bunu bütün millətə deyirəm. Kimsə kiminsə evinə qarışa bilmir. Qazilər gəldi, özlərini yandırdılar, xalqımız, millətimiz çıxıb o qaziləri zaşrat eləmədi, arxasında dayanmadı. Ondan danışın. Burada Murad bir dənə söz deyib, Muradın o sözündən tutub danışmayın.